YouTube'dan bakan tamaşaçılar, artık 2022 ildir. Demek olar ki biz 2022 ildə üzüm sahələrinə yaxşı qulluq etmişik. Demek olar ki bu sahədə çardaq üsuludur. Burada meynələr 35 ilin meynələridir. Demek olar ki meynələr burada qocalıb. Bax, qocalığın təsirindən bax burada üzümlər görürsünüz, bax xırda olub. Qoca budaqlarda xırda olub. Biz bunları bu illəri kəsəcəyik, hamısını qabaqları. Qabaqlar kəsəcəyik, əvəz edici meynələr də əkmişik. Bunları səhkürüb, cavablaşdırıq. Hal-hazırda demək olar ki biz 3 gündür satışa başlamışıq. Sözləri deməkdə maksimum odur ki, bizə müraciət edənlər çox olur. Məsələn üçün bu ağ kəhrəba növüdür. Onun üçün biz bu növləri burada əkirik və həmidir ki bizim satış yerimiz elə öz qapımızdır. Onun üçün çəkiliş aparırıq ki YouTube-a vuracaq bizim üzüm müştərilərimiz bu YouTube-a baxıb gəlib bizdən üzüm alacaq. Onun üçün üzüm elə bir meyvədir ki demək olar ki bütün meyvələrin şahıdır. Onun üçün biz bax, cavan budaqların şalxımları da bax iri olur. Güzel. Cavan budaqların şalxımları da iri olur. Onun üçün məsləhətdir ki, üzümün quru budamasını düzgün aparsın. Bugün hava demək olar ki, çox isti olur. Onun üçün üzüm karanma prosesi dedi. Yetişme prosesi dedi. Hal-hazırda bu iki məhsuldan çok razıyıq. 2 gündür buradan təxminən bir 5-10 yeşil üzüm dərilib. Mən məsləhət görürəm ki üzüm çardağını hündür qurmasınlar. Burada çəkiliş aparmaqda məqsədim odur ki, həmi tamaşaçılarımız baxsın bizim üzümlərə, həmi də sabahları palvar quranda bu cür, bu hündürlükdə palvar quruşurlar ki, əlləri çatan qədər palvar quruşurlar. Hündür olanda oran üzümü də dərmək olmayıb. Onun üçün məsələn sahəni dəyişdiririk. Sağ tərəfdədir bizim. Bax, bunlar da yetişib, bunlar da dərə bilər. Sağ tərəfdə çardağımız var və həmin çardağda müəyyən qədər çəkiliş aparacaq. Hal-hazırda üzümü öz qapımızda satırıq. İndi axşam bazarı bu müəyyən qədər məsləhət görürəm ki üzümü təmiz əllərdən olsun. Bu da bir iş axşam üzümü müqayət dərdir. Allah qoysa təxminən ayın 20-sindən sonra hal-hazırda bizdə satış gedir. Yəni ayın 20-sindən sonra demək olar ki bu üzümləri şirinlikdən yemək olmayacaq. Bunlar göstərməli məqsədimiz tamaşaçılarımız bilsinlər bizim, yolmalıdır. Albalı massifində Maşlağaya gedən yolun üstündədir. Maşlağaya gedən yolun üstündədir. Demək olar ki bu da bizim üzüm
çardağımızın bəzi meyneleri qocalıb. Bak, burada bir meyneni kesmişik. Bak, bir budağı. Təxminən burada 40 ilin meyneləridir. 40 ilin meyneləridir. Hal-hazırda 40 ilə görə məhsuldarlığı işinə bir yaxşı. Onun üçün biz hər gün avqustun 15-dən üzümü satmağa başlayırıq. Ta ki oktyabr ayının axırına kadar. Kim müraciət edən olsa, biz məsəl üçün üzümü dərin satırıq. Bir üzümlərimizin demək olar ki, dənələri çox yaxşı iridir. Müəyyən qədər bunlara yem verilib, mikroelement verilib. Məsəl üçün üzümün öz bilgi yaraşığı çok güzel diyoruz. Onun için bizim müşterilerimiz de her zaman bizden razılık edinler. Bizim mahsullarımız alır. Bizim işlerinin çekilişi varmış. Think sahalarımız var. Think sahalarımız var. Ve hemen tink sahalarında da biz üzüm tinkleri satırıq. Hem de üzüm, orada teze üzüm bağları satırıq. Bugün bir başka vaxtı bir çekiliş yaparız. Ona göre bugünleri biz yüngül çekiliş yapardık ki tamaşaçılarımızı gösterir. Hele bizim üzüm tam yetişmeyip tam yetişenden sonra da bir çekiliş yaparız. Tamaşaçılarımıza göstereceğim. Hələlik bu kadar YouTube'a bakan tamaşaçılar çektiğimizin baksınlar, razılıklarını bildirsinler.